fəsil dəyişkənliyi infeksion xəstəliklərin baş qaldırmasını aktivləşdirib. Ələxüsus da hava dəyişkənliyi qrip və kəskin respirator virus infeksiyalarının artması üçün mümbüt şərait yaradır. Profilaktik və əks epidemik tədbirlərin aparılması üçün Səhiyyə Nazirliyi tədbirlərə başlayıb. Daha çox azyaşlı uşaqlar və ahlı şəxslər infeksiyon xəstəliklərə yoluxur. İmmunitetin zəif olması burada əsas amildir. Buna görə də yerli səhiyyə qurumlarına, məktəblər və məktəbəqədər uşaq müəssisələrində tibbi müşahidələr aparmaq, sahə həkimlərinə ərazi üzrə müayinələri genişləndirmək tapşırılıb. Sahə həkimləri də daimi olaraq öz sahələrində müayinələr aparır, xəstələrlə onların əlaqəsi olur və yaxud da ki, körpə uşaqda peyvəndə çağırılır, özlərinin profilaktik baxışları olur. Ay ərzində heç olmasa bir dəfə, yuxarı yaşlarda isə 3 aydan bir demək bunların gəzintisi olur, evə gedişləri olur sahə həkimlərinin. Eyni zamanda sahə tibb bacıları sahədə olan bütün xəstəliklər haqqında öz həkimlərinə məlumat verirlər. Halsızlıq, hərarətin artması və iştahsızlıq kimi simptomlar xəstəliyin əlamətləri sırasındadır. Yersiz müdaxilələr isə vəziyyəti daha da ağırlaşdıra bilər. Bu yüzdən həkim təyinatı olmadan antibiotiklərdən istifadə məsləhət görülmür. Bir küş günü idi ki, qızdırması var idi, öksürək var idi, qrip olmuşdu, gətirdim. Çox sağ olsun həkimlərimiz sayəsində indi yaxşıdır, şükür. İndi bir 2-3 gündür ki, yaxşıdır. Nəvəm xəstələnmişdi, öskürürdü, halsızıydı, gətirdi həkim müayinə elədi, indi şükür yaxşıdır. Ümumiyyətcə, antibiotiklərdən çəkinsinlər. Həkimsiz heç bir dərman qəbul etməsinlər. Bəzən apteklərin özü də müəyyən dərmanları satır və yaxud da ki, xəstələrə məsləhət görür. Bu xəstələrin vəziyyətini yüngülləşdirmək əvəzinə onların vəziyyətinin ağırlaşmasına səbəb olur. Əgər 3 gün müddətində xəstənin halı yaxşılaşmırsa, yəni hərarət davam eləyir, ümumi intoksikasiya əlamətləri davam eləyirsə, onda antibiotiklərdən istifadə etmək olar. Gəncədə qripə yoluxma ehtimalı olan xəstələrin hospitalizasiyası üçün xüsusi palatalar ayrılaraq dərman preparatları ilə təchiz olunub. Rühəngiz Hacısadə, Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.